Herkese selam dostlar, ben Ferit Veliyev ve bugün sizlerle beraber Ferit Veliyev kariyerinin top 9. bölümüyle sezon finaliyle karşınızdayız. İndiki vaxta kadar Ferit bütün acısını unuttu ve bundan sonraki vaxtında da neler eləyəcək, neler olacak. 9. bölüm sezon finali. Millet, Ferit Veliyev saçını kestirmişdi əvvəlki bölümdə və Barcelona ilə Avropa Ligası final görüşümüz var idi. PSV udub Şamaxıya da kubok oyununu uduzmuşduq, təəssüflər olsun ki, bugün Avropa Ligasının kubokunu qaldırmaq ümidim var. Ondan əlavə, plus, qaqaş, plus, inşallah, ümid edirəm ki, güclü bir kluba gedərik, artıq Qarabağdan ayrılırıq, çünki Qurban müəllim bizi istəmir sanki. Çox qəşək edirdi, ancaq Qurban müəllim artıq bizi istəmədiyini və bundan sonraki kariyeramızda bizim tək irəliyəcəyimizi söylədi. Çox istəyirdik Qurban müəllim, ancaq belə olmamalıydı. Bunun üçün də final görüşü olaraq Barcelona oyununa gedirik. Görək nələr olacaq. İnşallah Qarabağdan kubokumuz olar deyə ümid edirəm və yedək başlayırıq. Qurban müəllim artıq biz gözündən çıxardıbdı sanki. Maça baxaq. Abi 2-0 uduzuruq. Hər şey bizdən asılıdır sanki. Ferran Torres və Lewandowski'nin qolları ilə artıq hər ümid kəsilibdi, artıq hər şey bitibdi qaqaş. Qaqaş yenə MO olaraq salır məni oyuna və Benzian çıxardır. Yox. Yetər artıq, sağ olsam da onun meydanında oynayacağıq. Haydi hocam. Haydi hocam, inanıram sizə komanda, haydi. İnşallah udarıq. Avroliqada uduzuruq 2-0. Məni mənasız yerə salıb sanki oyuna. Bu dəqiqədən sonra mən nələri dəyişdirə bilərəm axı. Haydi hocam, tutarsan onu. Qəşəksən, qəşəksən. At bura, göndər bura, adamın dibi. Çəkdim. Bir dənə hərəkət. Atdım abi. Tutarsan sən onu, olmadı. Haydi Medina, top məndədir. Mən top paylayanam sanki mən. Göndər. Abi gör məni, gör məni. Endir. Əlasan cica. Ax. Əlasan cica. Abi Kunde inanılmaz oynayır. Kunde inanılmaz oynayır. Barcelona gəlməməli idi. Abi neynədir, abi neynədir qaqaş, siz nə qardır. At bura. At. Qəşək. Hala. Əlasan. Əlasan. At. Yana çıxart topu. Abi neynədir siz. Vurdum. Oy. Vurdum. Ay, nətər vuramadım mən onu. Ah, hocam nətər vuramadım. Yeni saç stilimizlə babat yaraşıb abizə. Haydi Bəhlul, sürətli çıxmalıyıq. Sürətli çıxmalıyıq və bunun üçün mən lazımam. Açıl. Abi neynədim mən? Neynədim mən? Neynədim? Barcelona'da udanmarıq da. Barcelona'da udanmarıq da. Mənasız şeylər eləyir bizim komanda. Həqiqətən mənasız şeylər eləyir. Şey, qəşək, qəşək abi. Buradan atsaq. Buradan attıracam mən. Abi vur onu. Vur onu abi, sən qabaqdaydın, necə vuranmadın onu? Oy, Barcelona inanılmaz oynayır. Haydi hocam at. Ayda, ayda. Heç bir açılmayıbdı. Mən də görmədən pas atıram. Gəldim, gəldim, gəldim. Qəşəksiz. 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 Abi istədiyim ötür. Qaqaş, kimin əli var idi? Bizim əlimiz var idi. Yes. Olan əldi. At. Ola, nə qardı bu? MO oynadır mən. Santrafol oynasa çoxdan udmuşduq. Gör haralardayım, qaqaş. Gör haralardayım. Qəşək meydana. Şahruddin göndər. Attım onu. Qəşəksiniz. İnanılmaz bir pas atmışdım ama nəyə pas atırsan Fərid sən? Oyunçu mu var orada? Attım. Bir daha. Qəşək. Bir daha. Vurarsız onu. Xayiş eləm, vurun onu. Bir dənə şansımız var. Oy. Al orada niyə elə şey istifadə edirlər? Qaqaş bunlar. Abi tutun. Ayda. Yox, yox qaqaş, yox. Biz vuranmarıq o qədər qolu. Hala mən bunların yerinə savunmaya keçmişəm qaqaş. O dərəcə. Ayda. Bitiş nöqtəsinin qoluydu bu. Qavi. Qavi. Mənim düşmənim artıq olur. Mən yaşdadır və mənim artıq düşmənimdir hocam. Gəl. Məndə olmuş. De Jong. Baba salan olmuş baba. Özgür salan olmuş öyle. Ay belə, ay belə getdi sən ol kubok. Heç olmasa bir dənə şərəf qolumuza ataq. Getdi sən ol Avroliqa. Sən ol getdi Avroliqa.
İnanılmaz. Barcelona Avroliga'nı kazanır hocam. Ay bile. Kardeş ben Şamakı'ya kesin defa baktım ahire kadar buna bakabilmeyeceğim diye sen. Oy Bellingham burada ne geziyor? Oğlum Bellingham alıplar bunlar. Real'da değil Bellingham. Yakin Real'dan alıplar Bellingham'ı. Allah bunlar da hamısı 18 yaş sattı. Gavi, Pedri, Bellingham orta cına. Quadrado da burada da. Quadrado ne gezir ha burada? Ayda. Avroliga. Ah, alacağım bir gün onu. Bir gün onu. Barça karşısında almaya çalışacağım. Barça bir gün karşıma çıkacak ve bu intikamı alacağım. Ay bile. Ve böyle millet. Barcelona'yı da uduzduk. Tabii ki de uduzmalıydık. Real insan, real oynayan insan uduzacak bu böyle bir komandalara güçlü rejimde. Bilmirəm bundan sonra ne olacak. Bir dənə onu bilirəm ki komandadan çıxıb gedəcəm. Qurban müəllim artık məni istəmir. Burada mənasız olduğumu bildirdi mənə. Və Fərid, yaxşı oyuncusan. Ancaq bilmirəm niyə isə məni başqa-başqa kraylarda oynatdı Qurban müəllim. Bunu da özünüzdən soruşarsınız artık Qurban müəllimin özündən. Abi Azərbaycan kubokunu qazandıq. Yox, ikinci olmuşuq. Azərbaycan kubokunda ikinci olmuşuq. Azərbaycan çempionu olmuşuq. Bir dənə Azərbaycan çempionluğumuz var bu il. İnanılmaz bərbat bir sezon keçirdik və gedirik növbəti sezonumuz olan yeni sezona harda keçirdəcəyik. Mənə çox maraqlıdır. Onu sizlə bərabər bu bölümdə baxacaq və klubdan ayrılmaq serüvənimiz olacaq bu. Qurban müəllim bütün təklifləri qadağan edir. Kiralıq göndərməsini dəyərləndirirəm. Klubdan keçici olaraq ayrılmışdı klubun. Ayda. Qurban müəllim bildiyin bütün transfer istəklərimi qəbul eləmir hocam. Mən getmək istəyirəm bu klubdan artıq. Qurban müəllim bırax məni. Onsuz da öldürürsüz məni. Qaqaş Azərbaycan ən gənc oyuncusuyam, ən belə əli oyuncusuyam. Mənə nə tər kiralıq vermirsən? Axı Xəzərlənkəran da qoydu. Oo, millət. Levante'dən kiralama təklifi gəlibdi. Bilmirəm abi qəbul edim eləmiyim. Məncə getməyək Levante o qədər yaxşı klub deyil. Yaxşı olmaz məncə Levante. Ya da ki gedib daha da parıldada bilərik kariyeramızı. Bilmirəm hocam neyiniyə bilmirəm. Yəqin təklif rədd edəcəm. Daha kreativ klublar gəlsəydi əla olar mənim fikrimizə. Millət Spezia təklif göndəribdi. Spezia bilmirəm indi İtaliya Ligasının birincisindədim ikincisindədim ki onun üçün təklifi rədd edirəm. Hocam daha belə əla komandalar yoxdur mu kiralamaq üçün mənə istəyən? Ala bu hansı klubdur? Oy da. Bu şeydir, Argentinadır. Yo yo yo. Oy abi indidən istəmirəm abi. Yo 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 indidən istəmirəm. İndidən istəmirəm mən gedim Amerikaya. Stanek'a bax, 15 milyona başqa bir komandaya getdi. Və millət deməli Burnley bizi istəyir. İngiltərəyə yollanırıq abi. İnanılmaz bir kariyerimiz olacaq. İnşallah 1-ci liqada olduqlarını ümid edirəm. 1-ci liqa yox. Premier liqada olduqlarını ümid edirəm. Və təkliflərini qəbul edirəm abi. Nə qədər təklif gəldi? Nə qədər dedim? 3-4 dənə təklif gəldi. Levante idi. 1-2 dənə klub idi. Onlardan bunu aldım hocam. Kiralamağa qəbul elədi abi. Kiralandıq bura. 1 ilmi, 2 ilmi kiralandıq bilmirəm məndə. 40 min avroya qədər pul alacaq abi. İnşallah bizim üçün xeyirli uğurlu olar. İnşallah. Artıq Qarabağlı oyuncu deyil də Burnley'in oyuncu. Abi Afvaniya olubdu ora. Burnley'e transfer olub biz. Abi Afvaniya transfer olub sanki. Bağ olub oyunda. Afvaniya hər yerə yazılır. İnanılmaz. Abi bəlkə Afvaya alındıq deyədi bu. Afvaya çağırıldıq deyədi amma inanmıram. Gözün formaya baxaq gör nə tər forma yenəcəyik. Ah şeydi. Affadı. Nəfo affadı. Opsiyon bilmirəm nədir. Və belə. Mükəmməl hocam.
Yəqin ki artıq transfer olmuş. Və belə. İnanılmaz bir serüven, inanılmaz bir yolculuq. Baxaq görək nə olacaq, nə bitəcək hocam. Mamus da qalan hamısı da burada olacaq. Baxaq. Millət, videomuz bura qədər idi. Ümid edirəm ki, videonu bəyənmisiniz və daha çox belə video istəyirsinizsə, video like atma və əldə abunə deyilsə, abunə olmağı unutmayın. UFC 24-ü alan kimi növbəti bölüm gələcək sezon finalına getmək o demək deyil ki, bundan 1 il sonra atacağım videonu. Xeyr. Tam 10-15 gündən sonra da atarım abi. Sezon finalıdır bu. Ümid edirəm ki, videonu bəyənərsiniz. Videonu like etmək və əldə abunə deyilsə, abunə olmağı unutmayın. Özünüzə çox-çox yaxşı baxın. Peace.